Biz başqa bir mövzu ilə davam eləyəcəyik. Doktorumuzla burada sağollaşırıq. Qaraciyərlə bağlı belə deyə, müzakirəmizi yekunlaşdırırıq. Sonsuzluqdan əziyyət çəkən ailələr, cütlüklər diqqətli olsunlar. Canpolad doktorun çox dəyərli məsləhətləri olacaq. İzləyin və həmin müddətdə də ekranda belə deyə, əlaqə nömrələri göstəriləcək. Götürüb bir yerə qeyd eləməyi unutmayın. Ukraynanın andrologiya üzrə tibb elmləri namizədi, həkim-terapevt, androloq Canpolad İmanov Azərbaycan Tibb Universitetinin 1-ci müalicə profilaktika fakültəsini bitirib, fəaliyyətinə 1990-cı ildə təcili tibbi yardım stansiyasında başlayıb. Ukraynanın Lvov şəhərində dəri zöhrəvi xəstəlikləri, Kiyevdə andrologiya və cinsi patologiya, biotibbi optika, lazer texnologiyaları, Ukrayna Milli Pedagoji Elmlər Akademiyasının Sosial və Siyasi Psixologiya İnstitutunda sosial-psixoloji konsultasiya üzrə tam kurslar keçib, bir sıra elmi konfrans və tibbi sərgilərdə iştirak edib. Azərbaycanda terapevtik andrologiyanın banisi olaraq elmi texniki baza yaradıb. Müxtəlif tibb müəssisələrində həkim, baş həkim, şöbə müdiri olaraq çalışıb. Qan və cinsi yolla yayılan təhlükəli infeksiyaların profilaktikası tədbirlərinin əhali arasında maarifləndirici işlərin aparılmasında iştirak edib. Ukrayna Andrologiya Assosiasiyasının üzvüdür. 2012-ci ildən təsis etdiyi Dr. Canpolad Klinikasının baş həkimidir. Salam, hörmətli televiziya tamaşaçıları. Biz bu günlərim sizinlə sonsuzluq zamanı spermoqramanın təhlilinin düzgün və yaxud qeyri-düzgün aparılmasından böyük bir məqamın asıllığı ilə bağlı danışacaq. Yəni, təhlili düzgün aparılmırsa, artıq orada sonsuzluq problemi həll olmur demək. Əzizlərim, ümumiyyətlə, biz artıq illərdir ki çalışırıq, spermoqramanın təhlilində nə qədər böyük səhvlərin aparılmasını bugün mən sizinlə bu verilişimizdə tam izahatını aparacağım və sizə izahat verəcəm. Mütləq həmən cütlükdə, yəni oğlanda, deyək ki, toxum mayesi 3 gün yığılmalıdır, pəhriz olunmalıdır. 3 gündən tez olmalı deyil, 4-5 də ola bilər, amma ən azıcığı 3 gün toxum yığılmalıdır. Ondan sonra analiz aparılsın. Miqdarı 2 millidən 5 milliyə qədər olmalıdır. Ancaq bəzən olur ki, spermanın məhlulu 2 millidən az, yəni yarım milli, 1 milli ola bilir. 5 millidən çox, yəni 8, 10, 12 milliyə qədər ola bilir. Bu nə zamanlar baş verir, izahatını verəcəyik. Eyni zamanda saxlanılma müddəti. Sperma götürüləndən 40 dəqiqə sonra termostatda deyək ki, saxlanılmalıdır və 40 dəqiqə ərzində sperma məhlulu tam özünə gəlir. Toxum hüceyrələrinin həmi sayına, həmi hərəkətlik faizına baxılır. Əzizlərim, burada bəzən olur ki, pəhrizi 3 gün yox, 1 gün, 2 gün edilir. Heç insan özü bilmir ki, neçə gün bu pəhriz aparılmalıdır. Bəzən də olur ki, spermanın verilən zamandan 40 dəqiqə termostatda saxlanılmadan yaxud 20 dəqiqə saxlanılır və yaxud 2 saat saxlanılır toxum, sonra baxılır. Ancaq bunlar düzgün deyil. Toxum hüceyrələrinin sayına və hərəkətli faizinə bilmək lazımdır. Toxum hüceyrələrinin sayı 1 millidə 25 milyondan yuxarı olmalıdır təzə rəqəmlərlə. Və eyni zamanda toxum hüceyrələrinin hərəkətlik faizi 4 yerə bölünür. Aktiv hərəkətlilər, zəif hərəkətlilər, yerində hərəkətlilər və tam hərəkətsiz ölülər. Və eyni zamanda bilmək lazımdır ki, hamiləliyin baş verməsi üçün mütləq 25 milyon və ondan yuxarı toxum hüceyrəsinin sayı olmalıdır. Və eyni zamanda aktiv hərəkətli toxumların hərəkət faizi 25%-dən yuxarı olmalıdır. 30-35% və s. Və zəif hərəkətlilərin sayı hardasa 25-30 arasında ola bilər. Yerində hərəkətlilərin hərəkətli faizi 20% ola bilər. Və yerində 20-30% halda ola bilər. Eyni zamanda hərəkətsiz ölü toxum hüceyrələrinin hərəkətinin faizi 10-15%-ə qədər ola bilər. Burada əsas məsələ odur ki, aktiv hərəkətli
A hesaplanır belə. A hərfindən aktiv hərəkətlilər 25-dən yuxarı 30-35%, 40% ola bilər. Daha yaxşıdır bu. Eyni zamanda zəif hərəkətlilər 30-35% ola bilir. Və bu da demək olar ikisi bir yerdə 60 yaxud 70% ilə olması bu normaldır və təbii yolla uşağın olunması üçün kişi tərəfdə heç bir problemin olmamasından xəbər verir. Ancaq təəssüflər olsun ki, mütəxəssis yox, qeyri-mütəxəssislər bəzən aparırlar və rəy düzgün verilmir. Belə ki, 25 milyon, 30 milyon əvəzinə toxum hüceyrələrinin sayı çox vaxtı 10-15 milyon ola bilir, 5 milyon ola bilir. Bəzən olur 3 milyon, 1 milyon və elə məqam olur ki, toxum hüceyrəsi ümumiyyətlə olmur, sıfır olur. Və say olmadığı üçün burada sonsuzluq problemi yaşanır. Onun da böyük bir məqamları var, izahatını verəcəm. Və bilmək lazımdır, əgər toxum hüceyrələrinin sayı 10-15 milyondan aşağıdırsa, onu demək təbii yolla övladın olması problemi o qədər riski düşür aşağı. Burada belə bilmək lazımdır. Toxum hüceyrələrinin sayı 25-30 milyon varsa, 35 milyon varsa, yəni 25 milyondan yuxarı, onda burada hamiləliyin kişi tərəfdən tutması faizi, deyək ki, 100%-ə 95%-ə cavab verə bilir. Amma buradakı toxum hüceyrələrinin hərəkətli sayı, deyək ki, toxum hüceyrələrinin sayı olursa 5 milyon, 10 milyon, burada təbii yolla uşağın tutma ehtimalı çox aşağı olur. 5-3% halda ola bilər. Bu 100%-ə heç vaxt cavab vermir. Və eyni zamanda bilmək lazımdır ki, toxum hüceyrələrinin həmi də 25-30 milyon sayı ilə yanaşı, aktiv hərəkətlilərin və zəif hərəkət ikisinin bir yerdə faizi 50%-dən yuxarı. Yəni, ən azacığı 25-30 milyon deyək ki, aktiv hərəkətli olmalıdır. 25-30-35%-də zəif hərəkətli. Orada belə gedir. A plus B. A aktiv hərəkətlidir. Plus B isə zəif hərəkətlidir. İkisi bir yerdə 50%-dən yuxarı olursa, bu təbii deyək ki, yolla övladın olunmasında kişi tərəfdən heç bir problemin olmamasına xəbər verir. Ancaq təəssüflər olsun ki, toxum hüceyrəsinin hərəkətli faizini 3 milyon, 5 milyon görürlər və ona təbii yolla o insana söz verilir ki, burada bu ailədə hamiləlik baş verəcək. Bu tamamilə yanlışdır və eyni zamanda deyək ki, fakt olaraq 5 milyon toxumu var, kağız üzərində şişirdilmiş rəqəm olaraq və qeyri-düzgün təhlilinə əsasən burada deyək ki, toxum hüceyrələrinin sayını yazıb verirlər 5 milyon əvəzinə 55 milyon kağızın üzərində. Bu 55 milyon toxumu olan şəxs kimi və eyni zamanda hərəkətli faizini toxumun aktiv hərəkətliyi sayından əlavə 70% verirlər, 65% verirlər, yalnız aktiv hərəkətləri və beləliklə hamiləlik o ailədə kişi tərəfdən yəni baş verəsi deyil. Sual ola bilər, nə üçün toxum hüceyrələrinin sayı və hərəkətli faizi kişilərdə aşağı olur? Cavab verirəm ona ki, bəzən hallarda, deyək ki, bizə rast düşübdür bunu dəfələrlə, gənc oğlanda ailə qurmamışdan öncə, deyək ki, təsadüfi insanlarla cinsi əlaqədə olublar və həmən oğlanlara infeksiya düşüb və həmən infeksiya gizli gedib, heç bir əlamət verməyib, toxum hüceyrələrinin gəlib, deyək ki, sayını azaltmasına çatdırıb. Necə olub bu? İnfeksiya,
deyək ki, kişilərə cinsi yolla düşəndə əvvəlcə silik kanalının ön hissəsinə, oradan kanalın arxa hissəsinə, oradan prostatik hissəyə, prostatik hissədən toxum çıxaran yollarla toxum kisəsinə infeksiya gəlib çıxa bilir. Və bilmək lazımdır ki, toxum hüceyrəsinin sayını azaldanda proses necə baş verir? İnfeksiya əgər 3 il, 5 il və qədər kişinin bədənində gizli qalıb gedirsə, müalicə düzgün aparılmayıbsa və yaxud ümumiyyətlə aparılmayıbsa infeksiya qarşı müalicə, bu zaman orada toxumun istehsalı zəifləyir. Eyni zamanda toxum çıxaran yollar milyonlarla yollardır. Bir-iki yol deyil. Həmən o yolların böyük əksəriyyəti infeksiya vasitəsilə infeksiyon tıxaca çevrilir və həmən tıxac toxum çıxaran yolları bağlayır və eyakulyasiya zamanı toxumun sayının azalmasına gətirib çatdırır. Eyni zamanda bilmək lazımdır ki, infeksiya bayaq dedik, silik kanalının ön arxa hissəsinə oradan prostatik hissəyə gəlir və prostat vəzədə gedir. Prostat vəzə gəlib çatarsa, bilmək lazımdır ki, toxum mayesinin 40%-i prostat vəzin şirəsidir. Burada əgər infeksiya prostatda gətirib prostatiti yaradıbsa, artıq prostat vəz toxum mayesinə 40% şirə verə bilmir, 20%, 10% şirə verə bilir. Və həmən toxum mayesinin miqdarı azalır. Deyək ki, normada bayaq 3 milli, 4 milli idi toxum, indi olur 2 milli, 1 milli yarım, çox vaxt 1 milliyə qədər gəlib düşə bilir. Və toxum mayesinin miqdarı azaldığına görə, 2 millidən də aşağı olduğuna görə, burada prostat vəzin şirəsinin azlığından söhbət gedir. Prostatda olan infeksiyon iltihabı prosesə görə. Və burada toxumun demək olar ki, mayesi qatılaşır. Çünki 40% əvəzinə 20% toxum prostat şirəsi qatışır toxum mayesinə. Ona görə spermanın və məhlulun mühiti qatı mühit olur və qatı mühitdə toxum hüceyrələrinin gəzmələri hərəkətliyi aşağı düşür. Yəni 25-30% aktiv hərəkətlilik düşür olur 10%, 15% və neçə ki həkim bu infeksiyanı tamamilə deyək ki, müalicə etməyib, prostat vəzi infeksiyadan təmizləməyib, prostat vəzi təmizləməyib, onun şirəsi normal toxum mayesinə qarışmır və burada da toxumun demək olar ki, qatı mühitindən uyğun olaraq faiz düşür aşağı və eyni zamanda faizi aşağı salan həm də infeksiya dedik ki, toxum çıxaran yollarla toxum kisəsinə gəlib çıxa bilir. Toxum kisəsində fruktoza fermenti istehsal olunur. Həmən infeksiya toxum kisəsinə düşən kimi fruktoza fermentinin istehsalı azalır və toxum hüceyrələrinin hərəkətli faizi deyək ki, 25-30%-dən düşür 10-15%-ə. Çünki niyə? Fruktoza enerjidir, toxum hüceyrələrinin hərəkətliyinə birbaşa təsir edir. Yəni, aktiv hərəkətli gəzməsi üçün fruktozanın normal olmalıdır. Ancaq defisti yarananda infeksiyon prosesdən toxum kisəsində. Burada toxumun hərəkətli faizi düşür aşağı. Çox vaxtı bu işləri varikosellə səhv salırlar. Toxumun hərəkətli faizi və sayı aşağı olanda deyirlər ki, burada varikosel var, mütləq əməliyyat olunmalıdır və əməliyyatdan sonra toxum hüceyrələrinin hərəkətli faizi və sayı qalxacaq. Bu tamamilə yanlış diaqnozdur və bu cür işləri görürlər. İnanın ki, bayaq infeksiya var idi, indi damar problemi də yaranır, bir dənə də travma və uşaq problemi tamamilə düşür quyuya və bu problem get-gedə ağırlaşır. Ona görə də, əzizlərim, varikosel birinci dərəcə, ikinci dərəcə, hətta deyərdim üçüncü dərəcə toxumun sayına və hərəkətli faizinə təsir edə bilmir. Əsasən, dördüncü ağır formada, deyək ki, varikoselin dördüncü dərəcəsində burada toxumun sayını və hərəkətli faizini aşağı salır. O, insan bədənindən, qarın boşluğundan tam çıxır, temperatura 34 dərəcədir,
ancaq insanın qası deyək ki, çanağında və qarın boşluğunda, ümumiyyətlə bədənində temperatura 36,5 olur. 34 dərəcədə xayalar toxumu istehsal edir. Amma varikoseldə damar genişlənməsinin nəticəsində qan durğunluğu yaranır. 34-dən 36-ya, 36,5, 37-yə gəlib çata bilir. Və bu istilik burada qalxdığına görə xaya toxum istehsalı tamamilə dayandırır və toxumun istehsalı azaldığına görə orada toxumun sayı düşür aşağı və eyni zamanda hərəkətli faizini aşağı salır. Baxın indi, bu problemləri bu cür çözmək əvəzinə bəzən olur ki, yalandan birinci dərəcəli varikoselə üçüncü dərəcə qoyurlar yanlış olaraq və onu əməliyyat edirlər. Və eyni zamanda bəzən olur ikinci dərəcəni dördüncü dərəcə yazırlar. Hər kəs bilməlidir, varikosel əməliyyatı özü problemli əməliyyatdır, fəsadlı əməliyyatdır. Bütün dünyada varikosel əməliyyatı 80% fəsad verir. Yəni, toxumun sayını və hərəkətli faizini nə qədər gözəl həkim, güclü həkim, savadlı həkim malicə əməliyyat etsə, yenə də 80% halda toxum aşağı düşür, hərəkətli azalır, sayı azalır, hətta sıfıra gəlib çatır. Bu, bütün dünyada belədir, tək bizim ölkədə deyil. Ona görə də varikosel əməliyyatını bütün dünya axır deyilir, fərq odur, ancaq bizim ölkədə ən birinci elinur, birinci ondan başlanılır. Bu fərqi bilmək lazımdır, həm də bilmək lazımdır. Varikosel əməliyyatına ultrasəs həkimi göndərməli deyil cərrahın yanına. Onu androloq həkim göndərməlidir. Məsləhətmək, çünki varikosel toxumun sayını və hərəkətli faizini salırsa, bilmək lazımdır. Burada temperaturunu ölçmək lazımdır. Temperatura 34-dən qalxıbdır mı? Yəni, toxuma bu təsir eləyir, eləmir. Onun diagnostikası qoyulmalıdır. Əgər bu 34%-dən qalxmayıbsa və follikul stimulyedici hormon var, onun miqdarı normadan yuxarı qalxır və eyni zamanda dəyərdim ki, ağır olur. Ancaq həm infeksiya verə bilir, həm varikosel verə bilir. Bunu mütləq çözüb düzgün diagnoz qoymaq lazımdır. Ancaq bu diagnozu düzgün qoymurlar, yalançı varikosel əməliyyatlar edirlər. Ailələrin, bu cütlüklərin problemləri uşaqla bağlı bir daha ağırlaşır və çox vaxt varikosel əməliyyatından sonra dəfələrlə rastlaşmışam ki, toxum 5 milyon var idi, varikosel əməliyyat ediblər ki, bunu eləyirlər 25 milyon, güya 5 milyonu, ancaq 6 ayda həm də söz verirlər ki, 6 aydan sonra hamiləlik gedəcəkdir. Ancaq 6 aydan sonra baxırlar ki, toxum hüceyrəsi bəyək əməliyyatdan öncə 5 milyon idi, indi 0-dır və uduşu xəstənin bu olur. Ona görə də bu problemlər get-gedə tamamilə ağırlaşır. Ona görə də mən sizə demək istəyərdim ki, diaqnozun düzgün qoyulması işin malicənin düzgün aparılmasıdır. Diaqnozda səhvlə yanlış olanda malicə səhv gedir və o ailənin uşaq problemi qətiyyən həll olmur. Əziz televiziya tamaşaçıları, gördüyünüz bu mikroskop adi mikroskop deyil. Bu, deyək ki, spermogramanın aparılması üçün olan mikroskopdur və bu mikroskop kameralı, kompüterə ötürən bir mikroskopdur görüntünü. Yəni, bunun köməkliyi ilə biz müayinə edərkən həmən çəkir kamerası, burada görüntünü, deyək ki, toxum qoyulur bura və oradan çəkir, ötürür. Kamerada ötürür də kompüterə və burada kompüterdə həm xəstələrimizin, həm özümüzün baxmaq, görüntünü görmək deyək, vəziyyəti yaranır. Eyni zamanda bu kompüterin yaddaşında illərlə bu film qala bilir. İnfeksiya bədənə düşürsə və həmən infeksiya sidik kanalından deyək ki, ön hissəsinə, arxəs, oradan prostatik hissiyə, oradan toxum çıxaran yollara, oradan toxum kisəsinə qədər gəlirsə, görün nə baş verir. Bu ailənin 3 ili uşaq olmurdu və gördünüz bu lopa, deyək ki, buna tibdə aqultunasiya deyirlər, infeksiya özündən kley kimi bir, deyək ki, toksin bıraxır və toxum hüceyrlərinin hamısını bir-birinə yapışdırır və bunları toxum hüceyrlərini yapışdıraraq həmi hərəkətli faizini aşağı salır, həmi də deyək ki, bu toxum hüceyrəsi zülaldır
bunu yiyerek infeksiye gıda maddesi gibi sayılır, biraz da artıp çoğalır. Ve getgede tohumun sayını ve hareketlik faizini infeksiye deyir ki aşağı salır. Baxın, neçə ki bu təmizlənməyib, bu ailədə övlad olması problemi kişi tərəfdən qəti mümkün deyil. Nə üçün? Çünki bu gəzən toxumları da görürsünüz gəzirlər, amma bunlar keyfiyyətsiz toxumlardır. Nə üçün? Ona görə ki, bu toxum üzərlərinin travmalıdır, baş aparat hissəsi bunların zədə almışdır və indi onu mən sizə Respublikada yalnız bizdədir. Bu adi mikroskopdur, 40 dəfə böyüdən, ancaq o birisi orada bizim bir mikroskop var, 400 dəfə böyüdür və bu toxum hüceyrələrini 400 dəfə böyüdərək onun baş aparatına bizim baxmaq imkanımız var. Bu 400 dəfə böyüdən mikroskop yalnız bu respublikada bizdədir, bizim klinikadadır. İkinci bir yerdə yoxdur. Və biz onun köməkliyi ilə deyək ki, toxum hüceyrələrinin hərəkət etsələr də keyfiyyətli və yaxud keyfiyyətsiz toxum olmalarını birbaşa baş aparatında zədə varsa biz onu görürük və o keyfiyyətsiz toxumdan heç vaxt uşaq ola bilməz. Ancaq bunun çox vaxtı adını, səbəbi məlum olmayan sonsuzluq qoyulur və çünki deyir toxum var, hüceyrələr gəzir, ancaq bu lopanı deyək ki, hesablayan olmur, aqlutinasiyanı, bu infeksiyanı təmizləmirlər. Onu bu vəziyyətə salandan sonra artıq ailədə 3 ay sonra hamiləlik baş verdi. Nə üçün? Bu toxumlar hamısı keyfiyyətli toxumdur və cəhddir, sürətlidir. Hərəkətli faizi normaldır, yəni 30-35% hərəkətlik var, burada aktivlik var toxumda. Eyni zamanda toxumun sayı 25 milyondur. 10 ildir artıq biz Azərbaycanda övlad problemindən məşğuluq androloji elmindən hələ mənə bir xəstə deməyib ki, doktor, məndə toxum hüceyrələrinin sayı nə qədərdir? Ancaq gələn faizi soruşur. Faizim aşağıdır, yoxsa normaldır? Yəni, bilmək lazımdır. Faiz nə qədər burada vacibdirsə, toxum hüceyrəsinin sayı da bir o qədər vacibdir. Yəni, bu sayda olmalıdır. Ancaq indi baxın, təəssüflər olsun ki, infeksiya 4 il, 5 il bədəndə qalırsa, toxum hüceyrələrini təmizləsək də sayı bax beləcə az olur. Gördünüz mü? İndi bunun hərəkətli faizi lap normal olsa da toxum hüceyrəsinin sayı azdır. Yəni bu az sayda toxum hüceyrəsinin olması kişi tərəfdən təbii yola cavab vermir. Bu toxum, az sayda olan toxum mütləq süni mayalanma ilə, yəni kişi övlad sahibi ola bilər. Toxumun hüceyrələrinin hərəkətli faizi 30-35%, toxum hüceyrələrinin sayı isə 25 milyon olmalıdır. Bax bu filmdə olduğu kimi. Azərbaycanın ən rahat ailə sağlamlığı proqramı Yaşamaq Gözəldir həftənin ilk efirini yekunlaşdırır. Bugün bizim dəyərli mütəxəssisimiz Gönül xanım studiyadaydı. Biz qaraciyər problemlərindən danışdıq. Hansı əlamətlər aldada bilir? Qaraciyər barəsində şübhələnmir, amma səndim əsas problem burada olur. Eyni zamanda sonradan da ailələri dağıdan bir problem, sonsuzluq barəsində məlumatlar təqdim elədik. Ən əsas odur ki, özünüzə yaxşı baxın, bizə də ayrılan vaxt yekunlaşır artıq və xüsusilə sizə çatdırdığımız anonslarımız da diqqətinizdə olsun. Növbəti efirimizdə hansı mövzuları müzakirə eləyəcəyik, bunların da hər birini ayrı-ayrılıqda sizin diqqətinizə çatdırırıq. Sağ olun, özünüzə yaxşı baxın. Siz ARB-də biz izləyirdiniz. Hələlik.